Ordumuzun müzəffər döyüşü 2016-cı il aprel ayında oldu. Tarixdə bu döyüşə 4 günlük döyüş də deyilir. Bu döyüşdə müzəffər ordumuz Ermənistan ordusu üzərində parlaq qələbə qazandı və Azərbaycanın bir sıra kəndi, məntəqələri azad edildi. Bu döyüş nəticəsində Azərbaycan ordusu elə bir parlaq qələbə qazandı ki, indi də Ermənistan dövləti özünə gələ bilmir. Aprel döyüşlərində Azərbaycan şəhid verdi. Bunlardan Rasim Məmmədov, Qabil Orcəliyevin adını çəkmək olar. Həmin gənclərimizin həyatını hər vaxt öyrənməyə çalışmalısınız. Uşaqlar, zəng vuruldu. Hamı tənəffüsə çıxır. Əziz atam, bu gün dərsdə müəllimə bizə aprel döyüşləri haqqında danışdı. Qəhrəman şəhidlərimizdən bəhs etdi. Sənin də adını çəkdi. Sənin də bir daha fəxr etdim, ata. Sən mənim qəhrəmanımsan. Səndən vətəni sevməyi öyrəndim. Mən də böyüyəndə sənin kimi zabit olacağam. Düşmənlərdən sənin şəhidlərimizin qisasını alacağıma söz verirəm, əziz atam. Ki cəsur olar. Ki canından da keçər, qanından da keçər, ana torpağından keçməz. Vətənini qoruyamaq lazımdır. Dedi, gərək biz vətənimizi qoruyaq. Oğlum da, yoldaşım da seçdilər bu yolu. Peşman deyiləm. Dədəsi, balası vətəni sevdi, torpağı sevdi. Qanından, canından,
ailəsindən üstün tutdu hər şey. Cəhri Babək rayonunun iri yaşayış məntəqələrindəndir. Ziyalılar ocağı kimi də tanınır. Neçə-neçə elm fədailəri yetişdirib. Bir də vətən fədailəri. Cəhri kənd qəbristanlığında yan-yana iki məzar elə yoldan keçərkən uzaqdan da diqqəti çəkir. Yüksək təpəlikdə uyuyan hər iki vətən aşığının məzarı yanında şəhid qanı ilə azadlıq rənginə boyanan gücümüzün, birliyimizin, müstəqilliyimizin rəmzi olan bayraq dalğalanır. Bayrağın kölgəsində uyuyanlardan biri atadır, biri oğul. Əbdül Cəlal oğlu Məmmədov, Rasim Əbdül oğlu Məmmədov. Rasim Əbdül oğlu Məmmədov 1977-ci il may ayının 20-sində Babək rayonunun Cəhri kəndində anadan olub. 1983-cü ildə Cəhri kənd 1 nömrəli tam orta məktəbinin 1-ci sinfinə daxil olmuş, 1994-cü ildə həmin məktəbi bitirmişdir. 1996-cı ildə Bakı Ali Birləşmiş Komandirlər Məktəbinə daxil olmuş, 2000-ci ildə məktəbi tank qoşunları komandiri ixtisası üzrə bitirmişdi. Mayor rütbəsinə də yüksələn Rasim Məmmədov tank taborunun komandiri idi. 2016-cı ilin aprelin 4-də Füzuli istiqamətində yüksəkliklər uğrunda gedən döyüşlərdə şəhid olub. Ailəli idi. İki övladı var. Sədarətdə döyüş gedirdi, 9-cu sinifdə oxuyurdu. Bu gəldi, dedi ki, mama, müəllimlərdən eşitdim ki, yaman döyüş, qızğın döyüş gedir orada. Mən inan ki, maşın olsa geçsəm, gedib ora patron apararam atama, kömək eləyərəm. Ağır illər idi o illər. Kiçikdən tutmuş böyüyə hər kəs bir qarış torpağını qorumaq üçün can atırdı. 1990-1993-cü illərdə ermənilər Sədərəyə 14 dəfə hücum etmişdilər. Arası kəsilməz hücumlar nəticəsində Sədərəkdə 500-ə yaxın ev, məktəblər, inzibati binalar dağıntılara məruz qaldı. Oğullar sipər olub torpağı qorudular, geri çəkilmədilər. Çətin bir zamanda silahın, texnikanın çatışmadığı, nizami ordunun olmadığı bir şəraitdə Sədərək müdafiə olundu. Ürəklərindəki vətən sevgisini silaha çevirən oğullar son damla qanlarına qədər döyüşdülər. Vətən uğrunda kimisi şəhid oldu, kimisi qazi. Həmin döyüşlərdə iştirak edənlər arasında Əbdül Məmmədov da vardı. Naxçıvan torpaqlarının müdafiəsi üçün ilk özünü müdafiə batalyonları yaradanlardan biri olan Əbdül Məmmədov 1992-ci ilin mayında komandiri olduğu taborla düşmən hücumunun qarşısını alarkən ağır güllə yarası alır və hər iki ayağı iflic olur. Torpaq uğrunda şəhid və yaralıların olması gəncləri qorxutmurdu. Əksinə, düşmənə nifrətlə silahlanan gənclərin əksəriyyəti həmin dövrdə sənədlərini hərbi məktəblərə verdilər. Peşəkar bir zabit kimi vətən torpaqlarının keşiyində durmaq naminə, atalarının, qardaşlarının, yaxınlarının qisasını almaq naminə. Atasını əlil arabasına məhkum olunmuş görən Rasimin də qarşısını artıq heç bir qüvvə ala bilməzdi. Gəldi bunun atası vuruldu, gəldi yaşadı belə. Yenə də bundan qorxmadı bu hərbidən. Rasim qabağa getdi, hərbini seçdi. Mən atamın yolunu gedəcəyim. Aparıb fənətlərini də məktəbə verəndə. Dedilər, bə sənin atan vurulubdur. Beləncə bu şeyə qorxmursan, sən yenə də gedirsən hərbiyə. Dedi, atanın davamçısı lazımdır. Mən atanın davamçısı olacaq. Atası dəstəklədi, dedi, bu kiş idi. Gedin torpağınızı qoruyun. Düşman əlindədir torpağımız. Bunları qaytarmaq lazımdır. Rayonda, məktəb daxilində keçirilən yarışlarda həmişə məktəbin özünə fəxr fərmanlar gətirərdik. Gedərdik, yer tutardıq, rayon səviyyəsində, respublika səviyyəsində belə yarışlarda məktəbin başını ucu eləyən şagirdlərimizdən, yəni qürurverici şagirdlərimizdən olmuşdu. Məmmədov Rasim orta məktəbdə oxuyarkən mən ona həm coğrafiya dərsi demişəm, həm də mən onun dövründə dərs müdürü işləmişəm. Rasim demək olar ki, o bütün fənlərə maraq göstərirdi. Onun öyrənmədiyi, maraqlanmadığı fən yox idi. Tarixə, coğrafiya, riyaziyyata, fizikiya daha çox meyilli uşaqdır. Biz
Rasimi fikirləşirdik ki, ali məktəbdə gedəcək, ya humanitar fənləri, ya da iqtisadiyyat üzrə olan fənləri seçəcəkdi, sahələri. Ancaq elə oldu ki, hərbi məktəbdə oxumalı oldu. O, hər zaman bunu məktəblər arası keçirilən hərbi təlim maşqallarında özünün bürüzə verirdi. O, hər zaman bizim sinifin adından komandir vazifəsini icra edirdi. Orta məktəbi bitirdiyimiz dövrlərdə hər birimizi hərbi təhsil almağa çağırırdı. Hər birimizə hərbi məktəbdə oxumaq üçün sənət verməyə çağırırdı. Qismət, hər birimiz başqa bir istiqamətə yönləndik. Rasim yenə qarmında içində olan istəyi ilə bircə hərbi məktəbə daxil olduq. Orta məktəbdə aldığı təlim tərbiyə və biliyi ali məktəbdə də özünü biruzə verirdi. Nümunəvi bir kursant kimi müəllimlərinin və tələbə yoldaşlarının rəğbətini qazanmışdı. Əynində kursant formasını qürurla daşıyırdı. Çünki artıq məqsədinin astanasında idi. Çox gözəl yaddaşı var idi, çox savadlı idi. Kursant illərində aldığı bilikləri zabit olduğu müddət ərzində öz tabisində olan şəxsiyyətə öyrədirdi, başa salırdı, göstərirdi. Bütün təlimlərdə qabaqçılı idi. Təlimlərin bölük taktiki təlimi keçirirdi. Məhməd Rasim həmin bölüyü nümunəvi bir taktiki təlim kimi hazırlamışdı. Çox gözəl də təlim keçirdi. Yuxarı komandanlıq tərəfindən də ona fərman və medalla təltif olunmuşdu həmin müddət ərzində. Kursant yoldaşları kimi o da yaxşı anlayırdı ki, vətən torpaqlarının qorunması ən müqəddəs vəzifə kimi qarşıda durur. 2000-ci ildə ali məktəbi bitirib, leytinant kimi ordu sıralarına daxil olduqda məqsəd də bəlli idi vəzifədə. Rasim hər gün evə gələndə internetdən vətənpərvər mahnılar yüklədirdi bizə. Hərbi hissəyə gedəndə Rasim dinamikləri qoşdururdu, vətənpərvər mahnıları orada bütün əsgərlərə ruh verə-verə oxutdururdu. Bütün hər yerə səs yayırdı, deyirdi, qoy düşmənim eşidib barğı çatlasın. Rasimin telefonunda çırpınırdı Qara Dəniz var idi. Rasim onları dinləyirdi. Biz özümüz də uşaqlıqdan vətən sevgisi ilə, vətənpərvər mahnıları ilə, vətən laylası ilə böyümüşük. Biz özümüz döyüş müddətində güllə səsi dəyişmişik, bomba səsi dəyişmişik, amma nə mən, nə qardaşım, heç birimiz qorxmamışıq, ağlamamışıq, hər zaman dik durmuşuq. Hamı deyir ki, məsələn, vətən anı deməkdir. Yox, mən vətən ata bildim. Çünki atam da öyrəndim vətənin necə olmağını, vətəni qorumağı, bayrağı sevməyi. İlk gündən vəzifəsinin icrasına şərəf və ləyaqətlə başlayan Rasim Məmmədov öz zabit yoldaşları və əskərləri arasında da nüfuz qazanır. Ömrünün son günlərinə qədər ön cəbhədə xidmət edən Rasim Məmmədov mayor rütbəsinə də yüksəlir. Rasim mənim tabiliyimdə xidmət eləyib, tabor komandiri vəzifəsində xidmət eləyirdi. Ümumiyyətlə, Rasim hərbi hissəmizə gələndən özünü yaxşı bir zabit kimi, yaxşı bir komandir kimi göstərdi. Şəxsiyyətə qarşı həm tələbkar idi, həm qayğıkeş bir komandir idi. Tabiçiliyində olan şəxsiyyətin döyüş ruhunda yetişməsində böyük rolu var idi. Döyüş hazırlığı məşğələlərində daima özü şəxsən iştirak eləyərdi, fəallıq göstərərdi. Bölməsini döyüşə tam hazır vəziyyətdə daimi saxlayırdı, yetişdirirdi. 20 ildən artıqdır ki, erməni qəsbkarları torpaqlarımıza hücum edib. 1990-cı illərdə ölkə daxilində yaşanan böhrandan, nizami ordunun olmamasından istifadə edən ermənilər torpaqlarımızın 20%-ni işğala məruz qoydular. Atəşkəzi pozmaqda davam edən ermənilər 2016-cı ilin aprel ayının birindən ikisinə keçən gecə bütün cəbhə boyu mövqelərimizi müxtəlif silahlardan intensiv atəşə tutdu. Eyni zamanda qoşunların təmas xəttinə yaxın bir sıra yaşayış məntəqələri də düşmən atəşinə məruz qaldı. Biz axırıncı dəfə
Füzuli'de olanda orada izdim. Döyüşlər başlayırdı. Bizə xəbər gəldi, qonşular gəldi. Hətta bizə dedi, Rasim mənə deməmişdi ki, nəsə bir təhlükə var. Onu mənə Rasim deməmişdi. Mən Rasimə zəng eləyəndə ki, nəsə bir narahatçılıq varsa, Rasim mənə bir onu dedi ki, bugün heç bir narahatçılıq yoxdur, sən qorxma. Qorxma deyib mənə təskinlik verdi. Qonşular gəldi, yığıldı, oturduq, ara qarışdı. Çox vəziyyət gərginləşdi, Rasimlə əlaqən kəsildi, danışa bilmədi. Mən elə həmin vaxtı qaynatamgillə danışırdım. Bir onu dedim ki, bizdən xəbər çıxmasa bilin ki, biz burada yoxuq da, indi bütün hamı padvallarda yaşamağa gedir. Orada olacaq. Mən bunu dedim, biz getdik padvalda, gecəni səhərə kimi padvalda yaşadıq. Aprelin 1-dən 2-sinə keçən gecə. Səhərə kimi orada uşaqlar birini adyal büşdük, birini qalın geydirdik, bütün qonşularla oturduq orada. Qarşı tərəfin hərbi aktivliyinin genişləndirilməsinə imkan verməmək, onun fəaliyyətinin qarşısını almaq məqsədi ilə komandanlıq tərəfindən əməliyyat şəraiti qiymətləndirilərək dərhal cavab tədbirlərinin görülməsi üçün qərar verildi. Biri idi, mən hərbi hissə komandiri idim. Bölmələrin ön xəttə döyüş növbəçil aparan bölmələrə düşmən qəfil hücum etdi. Bölmə komandiri mənə məruz etdi və müdafiə döyüşü planına uyğun olaraq düşmənə qarşı döyüş apardılar. Güclü müqavimət göstərərək düşmənin hücumunun qarşısını aldılar və əks hücumla düşməni geri otuzdurdular. Düşmənin hücum edən bölmələri darmadağın edildi. Lələtəpə yüksəkliyi və ətraf bölgələr düşmənin tamamilə azad edildi. Çox gözəl bir an yaşandı. Ordumuzun həm gücü, bütün şəxsiyyətimizin döyüş ruhu ortaya çıxdı. Həqiqətən də düşmənə və hər kəsə göstərildi ki, sübut olundu ki, Azərbaycan ordusu 91-ci ildəki, 92-ci ildəki ordu deyil. Azərbaycan ordusunun vahid komandanlığı var, Ali Baş Komandanımız var, ordunu idarə edəcək nazirimiz var, bölmələri idarə edəcək peşəkar zabitlərimiz var. Həmin zabitlər ki, özləri əllərində silah, öndə şəxsi həyatını döyüşə apardılar. Cəbhənin ən gərgin Ağdərə, Tərtər, Ağdam və Xocavənd Füzuli istiqamətlərində yerləşən hərbi hissələr, artilleriya bölmələri və digər qoşun növlərinin birgə əlaqəli fəaliyyəti nəticəsində qısa müddətdə erməni silahlı bölmələrinə qarşı cavab tədbirləri görüldü. Gecə saat 2 idi, hardasa bir 2-yə kimi mən Rasimlə əlaqə saxlaya bildim. Ondan əvvəl zəng elədi, danışdıq. Hər şey yolundadır, hər şey yaxşıdır, dedi. Heç kimin eləyə bilmədiyini biz elədik. Düşmənin anasını ağlatdıq, dedi. Böyük Ermənistan qaratmaq xülyasından əl çəkməyən düşmən 2016-cı ilin aprel ayında növbəti dəfə təxribata əl atanda bu dəfə böyük məğlubiyyətə düçar oldu. Birinci müqavimət göstərməyə çalışdı, ancaq əskərlərimizin, döyüşçülərimizin gücünü gördükdən sonra düşmən artıq əlində olan silahını atıb pərakəndə şəkildə qaçmağa başladılar. Hər tərəfdə düşmən təfşiş içində idi, qorxu içində idi və hamısı hər yerdə qaçırdılar. Həmin vaxtı düşmənin hər bir canlı qüvvəsi məhv oldu, digər hərbi qulluqçuları qorxub qaçmağa başladılar. Bizim ordumuz amma cəsurcasına irəliləyirdi. Həmin vaxt şəhidlərimiz, yaralımız olsa da belə, bu yenə də bizi yayındırmadı öz fikrimizdən və irəliyə doğru atılırdı. Həmin aprel döyüşdə bir daha sübut etdi ki, bizim ordumuz nəyə qadirdi. Düşmən məğlub olacağını gözləmirdi.
Əks halda 320-dən artıq canlı qüvvəsini itirməzdi. 4 günlük döyüşdə 500-dən artıq erməni hərbi qulluqçusu yaralandı. Qarşı tərəfin 30-adək tankı və digər zirehli texnikası, 25-dən artıq artilleriya qurğusu sıradan çıxarıldı. Madakiz yaşayış məntəqəsində yerləşən qərargahı və əsas hərbi hissələri məhv edildi. Ağdərə Madagiz, Cəbrayıl istiqamətindəki yolların nəzarətdə saxlanılması imkanı əldə edildi. Ordumuz tərəfindən 2000 hektardan artıq ərazi azad edildi və daha çox ərazi əməliyyat baxımından nəzarət altına keçdi. Lələtəpəyə 3 rəngli bayrağımız sancıldı. Ordumuzun igid zabit və əskərləri aprel döyüşlərini tarixə şanlı qələbəmiz kimi yazdırdı. Böyük qələbə idi. Bu qələbə düşmən ordusunu sarsıtdı. Ermənistan ordusunun gücü ilə bağlı yaranan mifləri darmadağın etdi. 4 günlük bu qanlı döyüşlərdə vətən uğrunda şəhid olanlardan biri də mayor Rasim Məmmədov olur. Yenə danışdıq, dedim, amma mən zəng eləməsəm, siz mənə zəng eləməyin. Saat olardı, 2-nin yarısı, 2. Mən götürüb bir də Rasimə zəng elədim ki, qoy, axırıncı dəfə səsini eşidim, sonra mən yataram. Rasimə zəng elədim, Rasim bir kəlmə onu dedi ki, hər şey yolundadır, narahat olma. Ondan sonra Rasimdən danışa bilmədim. Səhər saat 7-dən oyandım, 4-ü günü mən Rasimə zəng elədim, Rasim telefonunu açmadı. O heç yadımdan çıxmaz, çünki atam son gecə, aprelin 3-ü, anama mesaj atmışdı ki, oğluma da, qızıma da deyin, mənim də fəxr eləsinlər. Atamın son sözləri bu olub. Lələtəpə yüksəliyini azad etdikdən sonra ayın 3-ü olardı. Rasimin bölməsi ilə Lələtəpə yüksəliyinə gəlməsini əmr verdim. Müdafiənin yenidən qurulması tapşırığı almışdı. Və öz bölməsi ilə Lələtəpə yüksəliyində müdafiəni qurmağa başladı və şəxsiyyəti ilə çox böyük ruh yüksəkliyi ilə Lələtəpə yüksəkliyində və ətraf bölgələrdə düşmənə qarşı müqavimət, güclü müqavimət göstərdilər. Lakin düşmənin artilleriya atışları zamanı Rasim şəhid oldu. 2-5 aprel tarixində şəhid Məmmədov Rasim Əbdüloğlu ilə, yəni rəhbərlik elədiyimiz taburla, rəhbəri elədiyi taburla birlikdə mən Məmmədov Rasimin tabiəçiliyində xidmət etmişəm. Və fəxr hissi ilə deyə bilərəm ki, o döyüşlərdə bizim tabur, bizim əskər yoldaşlarımız, bizim hərbiçi yoldaşlarımız böyük şücaət göstərdi. Və şəhid Rasim Məmmədovun rəhbərliyi ilə tabur öz funksional vəzifə borcunu yerinə yetirdi. Döyüşlərdə şücaət məharət göstərilərək müəyyən olunmuş tapşırığı yerinə yetirməyə qadir oldu, gücümüzü nümayiş etdirdi. Və biz bununla fəxr hissi duyuram ki, şəxsən mən bir zabit kimi fəxr edirəm ki, elə bir insanın tabiəçiliyində xidmət etmişəm. Rasim məqsədinə yetmişdi. Hələ məktəb yaşlarından qəlbində, ruhunda gəzdirdiyi müqəddəs bayrağı müqəddəs torpaqlara sancmışdı. Həm atasının qisasını almışdı. Lələtəpə yüksəkliyində şəhidlik zirvəsinə ucalmışdı, düşmən tapdağından azad etdiyi torpağı qucaqlayaraq. O, zirviyə yüksələndə də son gördüyü 23 illik həsrətdən sonra Lələtəpəyə sancılan azadlıq rəmzi bayrağımız olmuşdu. Nə böyük xoşbəxtlik! Nə xoşbəxt o insana ki, bu torpaqda, bu millət üçün şəhid olur. Nə xoşbəxt o insandır ki, bu formada, bu libasda, bu mündirdə Azərbaycan Respublikası mənafeyini, müdafiəsini təşkil edərkən, qoruyarkən şəhid olan insanlar ən böyük xoşbəxt insanlardır. Allah o yola, o yoldan, o qismətdən bizim dalımıza yazsın. Atam mərd, igind, vətənini sevən, canını torpağına həsr eləyən. Yəni, bizi bir an düşünürdü, amma yəni, vətənini bizdən də çox düşünürdü. Atam vətəninə çox qat-qat bağlıydı. Vətən üçün doğulub, vətən üçün də getdi. Vətən Rasim üçün ana deməkdir ki, hər bir insan anasına uzanan əlləri qırar. Rasim bugünkü gündə erməninin Azərbaycana uzatdığı pis əlləri gördü, dayanamadı. Nəzir dayanamadı, ona görə ki, qabaqda olmağı və o əlləri qırmaq üçün daima irəli getmək istədi və getdi. Bugünkü gündə də həmin arzusuna çatdı. Naxçıvan cəmaatı şəhidini qarşılamaq üçün hava limanına axışmışdı. Vətən fədaisini elə adına layiq qəhrəman kimi də qarşıladılar. Əbədiyyətə qovuşmuş qəhrəman son mənzilə yola salındı. Qəhrəman!
Hələ bir həylə, ahaylə olmayıb. Bir həylə maşın olmayıb. Şəhidlər ölməz, vətən bölünməz. Belə deyə-deyə də oxuya-oxuya gəlinmişlər. İndi də var məhlənin cəmatı deyir ki, bizim o qulağımızdan getmir. Kəndin cəmatı deyir ki, o səs bizim qulağımızdan getmir. Cəhri ilə Naxçıvanın arasını bilirsiniz də nədir? Oradan Naxçıvana qədər maşın olub deyir. Rasim öz ölümü ilə ölümsüzlüyə qovuşdu. Rasimin bu şəhidlik sirbəsi bütün bizim cavan gənclərə bir örnək oldu. Rasimin dəfnində də iştirak edəndə Rasim anasına dedim ki, sən çox ağlama cinə, sənin oğlun ən böyük şəhidlik sirbəsinə çatıbdır. Mən onunla fəxr edirəm ki, mənim belə bir şagirdim olubdur. Ölkəmizdə Qarabağ əhalilərinə, torpaq qoruyucularına həqiqi mənada qayğı var. Və bu qayğı nəticəsidir ki, dediyim kimi, gənclərimiz bizə göstərilən qayğıya baxıb, canla başla orduya gedirlər. Bir neçə il bundan əvvəl, tutaq ki, orduya bir uşağın yola salanını görəndə gördün ki, ağlayır ki, oğlum əsgəriyə aparırlar. Amma indi artıq o köyünə ənənə baş qaldırıb, cəmat oğlunu əsgəriyə göndərəndə ağırlı başı toy bayram eləyir, qonaqlıq verir. Bu baxımdan bu binanın elə açılışıyla, bu binanın bizlərə təqdim olunmasının özü də o baxımdan çox müsbət qiymətləndirilməlidir. Bəli, bu da istər Muxtar Respublikası səviyyəsində, istər Azərbaycan Respublikası səviyyəsində rəhbərliyin bizlərə qayğısı kimi biz qəbul edirik. Yasma rəsimində atama sual verdilər ki, Əbdülməllim, oğlunuz şəhid olub, bununla bağlı müsahibə istədilər. Atam bildirdi, orada fikrini nə bildirmiş ki, üç oğlum var, üçünün də vətən yolunda qurban verməyə hazıram. Baxmayaraq ki, oğlum Rasim şəhid olubdur. Şəhid bu gün tək evdən yox, eldən olur. Bildiyimiz kimi bu gün 20 yanvar faciəsinin 26-cı il dönümünü qeyd edirik. 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə Sovet İmperiyasının qoşunları tərəfindən günahsız soydaşlarımız vəhşicəsinə qətlə yetirilmişdi. Biz hərbçilərin də borcudur ki, bu anı daima dərin hüzünlə xatırlayaq və bu intiqamı almaq üçün özlərimizdə bilik və bacarıqlarımızı təkmilləşdirək. Rasim çox güclü zabit, çox güclü komandir idi. Rasim başqa məsləkdə ola bilməzdi, Rasim təsəvvür eləyə bilmərəm. Heç vaxt təsəvvür eləyə bilmərəm ki, Rasimin nəsə ayrı bir işdə görə. Ancaq Rasim zabit, komandir. Vəssalam. El oğlu ilə son vida mərasiminə gələn qonaqlarını yola salandan sonra ata qəhrəmanının yanına tələsdi. Onunla bu qələbənin sevincini paylaşmaq üçün. 23 illik həsrətdən sonra azad edilən o müqəddəs torpaqların ətrini özü ilə gətirən, qələbə ruhunu daşıyan bayrağın kölgəsində uyuyan oğlunun məzarı yanında ikinci bir məzar qazıldı. Əbdül qəhrəmanının yanında dəfn edildi. Ağır hadisə idi, həm əskərlərimizi, həm Rasim kimi yetişmiş, hazır döyüşdə məhz bölməsini idarə edə biləcək bir komandiri itirmək, ancaq bir tərəfdən sevindirici, başı uca edici bir hadisədir ki, həqiqətən də Azərbaycanın ilbəil bu cür oğulları doğulur, bu cür oğulları yetişir və vətənimizi, torpağımızı qoruyacaq. İldə hər il bu cür övladlarımız, vətən oğulları meydana çıxır. Və inşallah Rasim kimi digər şirin canını vətən uğrunda, vətən yolunda gözünü qırpmadan verən oğullarımız Qarabağımızı, işğalda olan torpaqlarımızı düşmən işğalından azad edəcək və buna heç bir şübhəmiz yoxdur. Mən çalışacağım atam ki, var bir çoğum. Atam vətənpərvər idi, qorxmurdu, heç nədən mərd idi. Mən atamla fəxr edirdim, indi də fəxr edirəm ki, atamla oğluyum.
Xidməti dövründə Rasim Məmmədov bir sıra fəxri fərman və medallara, o cümlədən qüsursuz xidmətə görə medalına layiq görülmüşdü. Ölümündən sonra isə göstərdiyi şücaətə görə Azərbaycan Respublikası Prezidentinin 19 aprel 2016-cı il tarixli sərəncamı ilə Vətən uğrunda medalı ilə təltif olunur. Həmçinin şəhidin ailəsi Naxçıvan şəhərindəki Gənclər Şəhərciyi yaşayış kompleksində 3 otaqlı mənzillə təmin olunur. Bizim tabur komandiri kimi mən tanıdığım Rasim Məmmədovu mən 3 il ondan əvvəl də tanıyırdım. Başqa bir hərbi hissədə. Eyni vaxtda, ikimiz bir vaxtda biz bu hərbi hissəyə biz göndərişlə gəlmişdik. Tabur komandiri kimi çox bacarıqlı, savadlı bir vətənpərvər insan kimi. Onun hətta bir xatirəsini mən sizlərə çatdıra bilərəm ki, mən özüm də şəhid qardaşıyam, Həsən Qorxmaz. Deyirdi ki, rəis, heç olmasa buradan o havanın, suyun dadıb Həsən Qorxmazın qisasını ala biləcəkmi? Mən Rasimin yerə xatirələrini gördüm. Və necə taburu idarə eləyirdi, onları gördüm. Həmən gecə bir gün qabaqdan evlərindən zəh gəldi. Dedi ki, mama, qorma, hələ şəhid olmamışam. Bir evdə idik, yalxışın altında durmuşduq. Səhər tezdən saat 5-də düşmən yenidən hücuma keçdi. Biz təzədən mövqeylərə qalxmalı olduq. 4 saatdan sonra düşmənin minamiyyat silahından atılan mərmi nəticəsində bizim 5 dənə hərbi qulluqçumuz şəhid oldu. Onlardan da biri tabur komandiri Məmmədov Rasim idi. Rasim çox vətənpərvər idi. Bugün mən inanıram ki, onun ruhu həmişə bizimlədir. Və bugün ailəsinin, uşağının da biz qarşısında söz veririk Rasimin döyüşçü yoldaşları kimi ki, zaten onun qisası yerdə qalmadı. Qisası alındı. Daha da Şuşada, Laçında, Qubadlıda itirilmiş torpaqları da biz o bayraqlarımızı necə bu yüksəklik bizim müqəddəs Lələ Təpəmizdə taxıldığı kimi o itirilmiş torpaqlarda taxılanda da Rasimin onda ruhu bizi şad olub bizi bağışlayacaq. Bizim torpaqlarımız alınacaq, bayrağımız orada dalğalanacaq, düşmənimiz baxıb bağrı çatlayacaq. Mən buna əminəm, mən bir şəhid yoldaşı kimi, çünki mənim yoldaşım qəhrəmanlıq elədi, şəhid yoldaşları ilə bərabər bir yerdə. Ruhdan da heç vaxt heç kim düşməsin, çünki biz Azərbaycan övladıyıq. Oradizdə aprel şəhidlərinin xatirəsinə abidə yaradılıb. Lələtəpə uğrunda gedən döyüşlərdə şəhid olan qəhrəmanların daş lövhə üzərində əbədiləşdirilən şəkili, adı və soyadı gələcək nəsillər üçün hərbi vətənpərvərlik sərnaməsidir. Rasim bizi apardı, Oradizdə bayraq meydanı var. Yayda hər dəfə çıxardardı ora. Gedirdik, bax, deyirdi, filan yer bax bizimdir, filan yer bizimdir, işıq gələn yerlər bizimdir. Hətta Naxçıvana 260 kilometr yazılı, orada bir lövhə var. Naxçıvana keçid. Deyirdi ki, qismət olsa biz buradan Naxçıvana gedəcəyik, buradan yolumuz yaxın düşəcək. Daha biz Bakıya gedib, Bakıdan uzaqlaşmayacaq. Atam bizi aparırdı bayraq meydanlarına. Şəhidlər xiyabanına, şəhidlərimiz haqqında danışırdı. Məsələn, bəzilərində bir şəhid olurdu ki, tanıyırdı. Onun haqqında qısa bir məlumat bilsə də o məlumatı bizimlə bölüşürdü. Onların necə qəhrəmanlıq göstərdiklərindən deyirdi. Biz özümüz Horadizdə olanda, bayraq meydanına gedəndə tam oradan, o ərazidən bütün işğal olunmuş torpaqlarımızı bizə göstərirdi. O torpaqları almamızın vacib olduğunu biz danışırdı. Bizim torpaqlarımız düşmən tapdağı altında qalmasın deyə əlimizdən nə vacibdirsə onu etməyimizi biz öyrədirdi. Oradizdən Cocuq Mərcanlıya asfalt yol salınıb. 23 il sakinlərinin üzünə həsrət qalan Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndinin başı üzərindən qara buludlar çəkilib. Avadlıq işlərindən sonra kənddə həyat qaynayır. Lələtəpə yüksəkliyinin alınması ilə Cocuq Mərcanlı sakinləri öz doğma el obalarına qayıdıblar. Cocuq Mərcanlıda əkin əkilmirdi. Vətənində canahat yaşamırdı. İndi şərait düzəlibdir. Qaçqınlar qayıdıb yerinə, məkanına, indi məktəbinə, təhsilinə.
Balam çəkilmədi dala. O 4-cə gün döyüşündə itirmədi balam. Canını itirdi, qanını itirdi. Əmə torpağını aldı, vətənin qorudu. Lələtəpə yüksəliyindən baxdıqda Cocuq Mərcanlı inkişafı ilə göz oxşuyur. Qarşıda görünən Cəbrayıl rayonunun Böyük Mərcanlı, Mehdili, Çaxırlı, Nüzgar kimi kəndləri isə bizim yolumuzu gözləyir. Düşmən bir daha anladı ki, bugün Lələtəpəyə bayrağını sancan Azərbaycan ordusu sabah bu bayrağı Şuşada, Laçında, Kəlbəcərdə dalğalandıracaq. Biz artıq bu yolun başlanğıcındayıq. Atası getdi bu döyüşə, formanı giydi. Sonra da Rasim getdi. Formanı görəndə ürəyim şənlənirdi. Elə bilirdim ki, arxadır, dayaqdır, vətəndir. Bax, elə bir, elə bilirdim ki, hər şey vətən ona bağlıdır. O formaya bağlıdır. O formanı mən bir həylə çox istəyirdim. İndi də lazım olsa mən üç oğlumu da yollayaram. Bu formanı giymək qəhrəmanlıqdır. Qaynatam 92-ci ildə vurulanda Rasimin atasının əynindən çıxan paltar bizdədir. Bakıda evdə. Hələ orada, o bizim evdə qalır ki, mən atamın intiqamını alanda Rasim deyirdi, bu formanı geyinəcəyim. İndi Rasimin paltarlarını mən heç birini yumamışam, heç birini. Bəlkə də indi baxanlar deyir ki, Rasimin paltarlarında ləkəsi var. Mən özüm yumamışam ki, Rasimin iyi getməsin. Mən hər bir paltar o qədər marağım var ki, anam bana indidən hər bir paltar titirib. Gündə ən az 15 dəfə geyinib çıxardıram. Geyinib güzgü qabağda özümə baxıram, özümə böyüyəndə xəyal edirəm elə. Böyüyəndə atam kimi zabit olub, bu paltarı üstümdə daşıyacaq. Asim deyir, mən atamın yolunu davam edib atamın qisasını alacaq. O yolu seçir. Asim atasının yolunu seçir. Mən qoymaram ki, anam ağlasın. Mən anama həmişə deyirəm ki, düşmənlərdən gec-tez qisasımızı alacaq. Atamın da qisasını alacaq, bütün şəhidlərin də qisasını alacaq. Hər qarış torpaq belə müqəddəsdir, müqəddəs. Canımızdan əzizdir bizə bu ana torpaq. Yolumuzu gözləyir Laçınım, Kəlbəcərim. Şuşada dalğalansın gərək üç rəyli bayraq.
Çingizlər, mübarizlər böyüdən bu millətin bir qarış torpağı da düşməndə qalmayacaq. Min min cəsur oğullar, ərlər doğub analar, hər birisi basılmaz bir qoşun, bir ordudur. Bugün bizim yolumuz Xocalıya, Şuşaya, bugün bizim yolumuz Xankəndinə doğrudur. Düşmən görür gücümü, bu yurdun mərd övladı, Çingizi, Mübarizi, Babəkdir, Koroğludur.